bugün Qarabağ qazisi Bakı şəhər icra hakimiyyəti qarşısında avtomobilini yandırmağa cəhd edib. Bu zaman onun qarşısı polislər tərəfindən alınıb. Həmin vaxt jurnalistlər şikayətçiyə probleminin nə olduğunu soruşarkən, polislər buna da müdaxilə edərək heç bir şikayətinin olmadığını bildiriblər. Həmin görüntüləri təqdim edirik. Gəlin danışaq. Nədir şikayətiniz? Heç bir şikayət yoxdur. Səbir nə edirsən? Mən illə də səbir. Prezidentin ətrafında biz gəlsin deyəsən. Bu bizi nə prezidentin üstə qaldırırsın? Nə birinci dəfə gəlmişsin? Yəni, vallaha, ölçü.